Bu ilin 12-14 sentyabrında düşmənin məkirli təxribatına layiqli cavab verərkən şəhid olmuş Azərbaycan ordusunun əskəri Zöhrab Kərimovun xatirəsi ailəsi tərəfindən ona həsr olunmuş xatirə gülşəsinin yaradılması ilə bir daha yad edilib. Zöhrab Kərimov 2003-cü ilin 4 avqustunda Biləsuvar rayonunda dünyaya göz açıb. Bu rayonun 4 saylı orta məktəbini bitirərək Heydər Əliyev adına Ali Hərbi Akademiyaya daxil olub. Aviasiya ixtisası üzrə peşəkarlaşan Zöhrab vətən müharibəsi başlayanda könüllü olaraq cəbhəyə yazılır. Çətin olsa da nə qədər danışmaq, ancaq danışacağım fəxrimizdir. Zöhrab bizim fəxrimizdir, başımızın ucalığıdır, millətimizin, dövlətimizin ucalığıdır. Allah Teala şəhidlərimizi rəhmət eləsin, şəhadətləri yüksək olsun, qazilərimizə də can sağlığı versin. Sentyabrın 14-dən 14-cü günü şəhadətə ucaldı, 15-də də dəfn olundu. Allah Teala bütün şəhidlərimizi rəhmət eləsin, Allah Teala qazilərimizə can sağlığı versin, prezidentimizi qorusun. Zöhrabın şəhadəti bizim bayrağımızın ucalığıdır, vətənimizin ucalığıdır. Biz onun da fəxr edirik. Bəli, gənc döyüşçü vətən müharibəsi zamanı böyük qəhrəmanlıq və şücaət göstərir. Lakin bu ilin 12-14 sentyabr tarixində düşmənin həyata keçirdiyi təxribatlara cavab verərkən, qəhrəmancasına düşmən gülləsinə tuş gələrək Laçının Bozlu kəndində şəhidli zirvəsini ucalır. Şəhidimiz Biləsuvar şəhər qəbirsanlığında torpağa tapşırılar. Mehriban uşaq idi, sözə baxan uşaq idi, vətənpərvər idi. Və vətənpərvər idi ki, getdi, o onu seçdi də, hərbini seçdi. Evet, elə oradan da gələndə həmişə belə ürəyinə geyinirdi, belə dik dururdu. Elə yola da salanda geyinərdi, gedəndə də elə nətər belə dik durardı, başını dik tutardı həmişə. Elə bir sevinə-sevinə. 13-ü danışdı. Səsi də elə yaxşı gəlirdi. Dedim, bala, özü gözdə də, yəni ehtiyatlı ol. Dedim, amma nə olacaq, heç nə yerimdəyim. Dedim, yerimdəsən, dedi, hə, yerimdəyim. Elə-belə sağollaşdıq. O həmişə mənim yəni, yanımda arxada ayağım idi. Həmişə qoruyurdu. Çox dav eləsək də həmişə bilirdim ki, o ən çox mən istəyir. Fəxr edirəm mən ona çox. Dediyim üçün, onun şəhadətidir, bizim təskinliyimiz, onun ucaldığı məqamdır. Həmişə nə bilim, çağırardı məktəbdə, nə ehtiyac var, nə oldu, gədi mənə. Belə. Bütün şəhidlər haqqında nə qədər xoş sözlər deyilsə, yenə də azdır. Mən də öz o cümlədən deyirəm, bütün Allah şəhidləri rəhmət eləsin, qazılara can sağlığı arzulayırıq. Allahım bütün şəhidlərin qarşısında baş əyirik, analarının. Allah rəhmət eləsin. Qeyd edək ki, Zöhrab Kərimov göstərdiyi qəhrəmanlıq və şücaətlərinə görə 3-cü dərəcəli vətənə xidmətə görə ordeni ilə təltif edilib. Dedim, o balaca bir bayrağı var idi cibində. Həmən bu bayrağı idi, uşaqlıqdan cibində gəzdirirdi. Bu bayrağı cibində özü gəzdirdi, yekəsində bizə əmanət verdi, getdi. Nərgiz Zəhyayev, İlqar Mustafayev, İntiraz, Biləsuvar.